Ötən gün Havalimanı Mərdəkan yolunun Suraxan dairəsində baş verən ağır yol qəzasında 5 nəfər öldü, 21 nəfər isə yaralandı. Hadisəyə səbəb kimi yük avtomobilinin sürücüsünün sükan arxasında yuxlaması göstərilir. Təəssüf ki, yol nəqliyyat hadisələrinə dair aparılan təhlillər də ürək açan deyil. Son 9 ayda paytaxt ərazisində 354 yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə zamanı 145 nəfər dünyasını dəyişmiş, 284 nəfər isə həlak olmuş. Bu araşdırmalarımız onu göstərmişdir ki, 24 ölüm faktı sırf piyadaların yol hərəkəti qaydalarının pozması zəminində baş vermişdir. Keçən iki hadisələrlə bugünkü hadisələrin müqayisəsi onu göstərir ki, hadisələrdə və baş vermiş xəsarətlərdə artım müşahidə olunubdur. Yol qəzalarına əsas səbəb kimi sürücü diqqətsizliyi və piyada səhlənkarlığı göstərilir. Baş verən hadisələrin 57,1%-ni piyada vurma halları təşkil edir. Bu da piyadanın əksər hissəsinin yol hərəkəti qaydalarına düzgün əməl etməməsi nəticəsində baş verir. Baş verən qəzaların əksəriyyətində sürət məhdudiyyətini aşmaqdan baş verir. Yuxusuzluqdan, sərxoş halda maşın sürməkdən və s. bu tip hallardan qəzalar rəy gəlir. Məncə iki tərəfli şəkildə bir-birinə anlayış və hörmət göstərsələr hər şey qaydasında olar. Çox qarşılaşıram piyadalar qırmızı işıqda keçirlər. Görürlər ki, maşın yoxdur amma keçirlər. Bilmək olmaz döngələrdən o qədər sürətli keçənlər var ki, mən yol boş olsa belə mütləq yaşıl yanmamış keçmirəm. Ekspertlər isə bildirirlər ki, qanunvericilikdə boşluq yoxdur. Vətəndaşlarda ictimai məsuliyyət hələ də tam formalaşmayıb. Məsələn, yük maşınlarının fəaliyyəti ilə bağlı tahograf deyilən bir sistem var, qurğu var. Bunlar yük maşınlarında, avtobuslarda mütləq olmalıdır. Bu o deməkdir ki, bu sanki təyyarənin qara qutusu kimi bir şeydir. Yəni, sürücünün iş rejimi, istirahət rejimi, maşın nə vaxt xoda düşdü, nə vaxt dayandı, neçə saat fasiləsiz hərəkət elədi. Bunların hamısı tahografın yaddaşında həkk olunur. Amma bugün bunlar olmadığına görə onlara nəzarət eləmək mexanizmi də yoxdur. Elməddin Muradlı onu da vurguladı ki, yollarda əsaslı maarifləndirici işlərin artırılması vacibdir. Aidiyyətli qurumlar da məsələyə ciddi yanaşmalıdırlar. Piyada vurmaların əksəriyyəti sutkanın qaranlıq vaxtlarında düşür. Bəs onda vəziyyətdən necə çıxmalıyıq? İşıqlandırma. Bu işıqlandırma məsələsi həll olunmalıdır. Piyada keçidləri vaxtı-vaxtında rənglənməlidir. Yeraltı, yerüstü keçidlərə daha çox üstünlük vermək lazımdır. Çünki eyni səviyyəli yolla, eyni səviyyəli, yəni zebralarla hərəkət biraz təhlükəlidir. Nə qədər hadisələr olur, zebranın üzərində belə piyadanı vururlar. Yola çıxarkən unutmayaq, hər birimizin yolunu gözləyən doğmalarımız, yaxınlarımız var. Mənzil başına sağ-salamat çatmaq üçünsə təhlükəsizlik qaydalarına əməl etmək hər kəsin vətəndaşlıq borcudur. Asiman Aslanova, Fəridə Rəkbərli, Tələ Səhər.